بسم الله الرحمن الرحيم. الحمد لله رب العالمين، والصلاة والسلام على أشرف الأنبياء والمرسلين، على سيدنا نبينا محمد وعلى آله وصحبه أجمعين. رب اشرح لي صدري ويسر لي أمري واحلل عقدة من لساني يفقهوا قولي. Birincisi, əziz dəyərli qardaşlarım, ilk öncə özümə, sonra sizin hər birinizə ucu böyük olan Rəbbimizdən haqq təqvası ilə qorunmağı nəsib edirəm. Və həqiqətən də Allah Subhanahu wa Taala mübarək kitabında buyurur ki, sizin ən hörmətiniz Allahın dərgahında Allahdan ən çox qorxanınızdır. Allah Subhanahu wa Taala-dan qorxmaq, Rəbbimizin üzərimizdə olan əmrlərini yerinə yetirməyi və nəyə ki bizlərə qadağa edibsə və nədən ki çəkinməyə əmr edibsə o şeylərdən uzaq durmaqla bu sifəti qazanmaq olar. Bugünkü mövzumuz mühüm bir mövzudur. Çünki bu günləri həqiqətən də bu məsələyə, yəni bu mövzuya hər bir müsəlmanın çox ehtiyacı var. Və həmçində bu məsələ bir müsəlmanın digər müsəlmanın üzərində olan haqlarından biridir. Lakin çox təəssüf ki, bu məsələ axır, yəni dönəmlərdə elə bir dərəcəyə çatıb ki, yəni şəriətin əmr etdiyi, əmr etmədiyi şəkildə buna əməl olunur. Ona görə bu şeydə çox bərəkət olmur. Bu da nəsihət. Ki, nəsihət necə olmalıdır? Sələflər necə nəsihət edirdilər bir-birlərinə? Peyğəmbər sallallahu aleyhi və səlləm ümmətinə necə nəsihət edir? Ona görə də bu günləri görürsən ki, hamı nəsihət edir, kimisi Facebookda eləyir, kimisi nə bilim, WhatsAppda nəsihət edir, 250 nəfərli qrupun içində. Və adını da qoyur ki, nəsihət. Və digəri deyir ki, mən nəsihət elədim, məndən qəbul eləmədi, xeyr olun, məndən qəbul eləmədi. Mən onca artıq nəsihət eləmişəm, əssalam. Artıq onun üstünə hər bir şey qalxdı. Yəni elə deyil. Nəsihət də ibadətdir. İbadətdən də əlavə nəsihəti Allah Rasulü din adlandırır. Çünki sahabələrdən biri Allah Rasulü sallallahu aleyhi və səlləmdən soruşanda ki, mənə nəsihət et, Allah Rasulü buyurdu ki, din nəsihətdir. Din nəsihətdir. Onun alimlər deyirlər ki, İmam Nəvvi rəhməhullah bu hədisi 40 hədis kitabında gətirir. Peyğəmbər sallallahu aleyhi və səlləmin bütün dini nəsihət adlandırdı. Subhanallah. Nəsihət nusuh, nəsihə, yəni nusuh kəlməsindəndir. Bir qrup təfsirçilər bu kəlmənin mənasını söylürlər ki, nusuh, yəni tikmək mənasındadır. Əgər insanın paltarı yırtılıbsa, cırılıbsa, onu tikdiyi zaman ərəblər nusuh deyirlər. Yəni, onu tikmək, örtmək demək. Və həmçində şəriətdə də xəta edən, səhv edən, günah edən bir kimsəni nəsihət edən onun səhvlərini, xətalarını nə edir? Örtür, gizlədir. Həmçində mənalarından biri alimlər bilər ki, təmizləmək deməkdir. Təmizləmək. Xəta edən, səhv edən kimsəyə nəsihət etməklə onu nə edirsən? Təmizləyirsən o xətalarından, o səhvlərindən, onu nə edirsən, təmizləyirsən. Ona görə də sələflər deyir ki, səmimi bir şəkildə, ixlaslı şəkildə olmalıdır sən nəsihət. Nəsihət, əgər o nəsihətdə ixlas yoxdursa, o zaman nəsihət olmayacaq. Və o nəsihətin də faydası olmayacaq. Ona görə də nəsihətdə ilk növbədə ixlas olmalıdır. İxlas bilirsiniz, deməli. İxlas, hər bir əməlin Allah üçün olmasıdır. Yəni, tək Allah üçün. Deməli, nəsihət edən insan da qarşısındakı qardaşı üçün nəsihət etdiyi zaman onun düzəlməsini düşünərək nəsihət etməlidir. Biabır etmək üçün yox. 250 nəfərlik qrupun içində yox, Facebookda, səhifəsində status yazmaqla yox. Bu nəsihət deyil. Bu alçaltmaqdır, bu təhqir etməkdir. Fudayl ibn İyad rahimahullah 7 böyük tabiindən biridir. Deyir ki, mömin gizlədər. Mömin gizlədər və gizlində də nəsihət edər. Facir, fasik nə edər?
təhqir edər, alçaldar və aşkarlıq nə edər? Nəsiyyətini edər. Yəni, fazirlə, günahkarla Fudeyl ibn İyad rahimahullah mömini ayırdı ki, mömin gizlədir və gizlində də nəsiyyətini edir. Amma fazir isə açıq aydın edəcək. Yəni, çünki sən düzəlməyi istəmir, axı, onda ixlas yoxdur axı. O, sənin biabır olmağı istəyir, sənin əməlin insanlar arasında yayılmasını və sənin rüsvay olmağı istəyir. Sonra deyir ki, insan deyir, səhv və xata etdiyi zaman ona nəsiyyət etmək lazımdır. Ona görə də Allah Rasulü Muhammed s.a.v. bu nəsiyyəti din adlandırdı. Nəsiyyət dedi dindən, dindir nəsiyyət. Subhanallah. Birinci, fayda nədir nəsiyyətdən? Nəsiyyət, dəyərli qardaşlarım, yalnız xəta edəndə olmur. Yəni, biz elə düşünürük ki, mən nəsiyyəti qardaşıma, müsəlmana, ancaq o səhv eləyəndə deməliyəm, nəsiyyət eləməni. Yox. Sahabələrin həyatına baxdığımız zaman görürük ki, sahabələr xəta oldu, olmadı, bir-birlərinə gözəl nəsiyyətlər edirlər. Və sonra deyir ki, biz elə düşünürük ki, yalnız səhv olanda nəsiyyət olmalı. Bu da sevginin dili əlamətidir. Sevginin əlamətidir ki, nəsihəti səhv edəndə yox, səhv etməmişdən də var da nəsihət etmək lazımdır. Necə ki, sahabələr, necə ki, Allah Rasulü nəsihət edirdi. Abu Hurayra radiyallahu anh deyir ki, dostum, yəni Peyğəmbər sallallahu aleyhi ve sellem mənə üç dənə şeyi nəsihət etdi. Nəyi? Vitr namazını qılmağı, duha namazını qılmağı və həmçinin üç günün orucunu tutmağı mənə nəsihət etdi. Bu xəta deyildi ki, Peyğəmbər salsın gözəl şəkildə nəsiyyət edir. Həmsin sahabələrin bir-birinə nəsiyyətləri var. Xəlifələri göndərdikləri nəsiyyətləri var. Allahdan qorxmağı tövsiyə edir. Sünnətə sarılmağı tövsiyə edirlər bir-birlərinə. Təqvalı olmağı, harada olmasından asılı olmayaraq, daima Allahın nəzarətinin altında olduğunu, daima insanın düşünməsini bir-birlərinə nəsiyyət edirlər. Niyə görə İmam Şafii rəhməhullah deyir ki, sahabələr bir-birlərini gördükləri zaman Əsr surəsini oxuyardılar bir-birlərini. Nəsiyyət üçün oxuyurdular bir-birlərini. Həqiqətən insan xüsran içərisindədir. O kəslər ki, yalnız salih əməl edən ixlaslı və səbirli olan qullardan başqa. Onun görə də əgər kimsə düşünür ki, nəsiyyət yalnız səhv olanda eləmək lazımdır. Yox, bu səhvdir. Deməli, nəsiyyəti müsəlmanlar bir-birlərinə hər zaman etməlidir. Lakin bu günləri unutmuşuq. Müsəlmanlar unudublar bir-birlərinə nəsihət etməyi. Və yenə də dediyimiz kimi, düşünürük ki, elə Facebookda, WhatsAppda yazıb paylaşarmasa, deməli, bu nəsihətdir. Əksinə bu nəsihət deyil, bu qardaşı alçatmaqdır. İnşallah bu barədə danışacaq. Həmçinin, dəyərli qardaşlarım, söylədiyimiz kimi, alimlər deyirlər ki, bu sevginin əlamətidir. İnsanlar bir-birlərini sevəndə bir-birlərinə nəsiyyət edirlər. Lakin kimsə xəta edirsə, səhv edirsə və ona göz yumursansa artıq bu nəsiyyət olur. Ona görə Peyğəmbər sallallahu aleyhi ve sellemin gözəl bir dənə duası var. O duanı çalışın, əzbərliyin. Allah Rasulü dua edir, Allah Teala deyir ki, Ya Rəbbi, sənə sığınıram pis qonşudan. Sənə sığınıram saçlarımın və saqqalımın ağarmasına səbəb olan qadından, zövcədən. Sənə sığınıram üzərində ağalıq edəcək övladdan, məni əzaba səbəb edəcək maldan və həmçinə o dostdan, o qardaşdan ki, mənim yaxşı əməllərimi görəndə o barədə sizə danışmaz. Lakin pisliklərimi, xətalarımı görən kimi onları başlayar yaymağa. Bax, Peyğəmbər sallallahu aleyhi ve sellem bu insanlardan Allah'a sığınardı. Ona görə həmişə Allah Rasulunun tövsiyəsi olub ki, elə insanlarla oturmaq ki, onlar sənə həmişə gözəl bir şeyi Allah'a nəsiyyət etsinlər, dini nəsiyyət etsinlər, ölümü nəsiyyət etsinlər sənə. Və sonra deyilir ki, Peyğəmbər sallallahu aleyhi ve sellem buyurdu ki, bir müsəlmanın digər müsəlman üzərində olan altı haqqından biridir. Nəsiyyət etmək istədikdə nəsiyyət etsindir. Ona görə alimlər bu hədisi əsasən deyirlər ki, haqq odur ki, fərz-ü kifayədir. Nəsiyyət etmək fərz-ü kifayədir.
Fərz-i kifayə odur ki, əgər topluluğun içərisində bir topluluğun bu əməli edirsə, digərlərin üzərindən götürülür. Məsələn, cənazı namazı fərz-i kifayədir. Yəni, hamının üzərində fərz deyil qılsın. Fərz olsaydı, hamı qılmalıydı. Amma bir topluluğun qılılırsa, digərlərin üzərindən götürülür. Bax, nəsil etmək də budur. Fərz-i kifayədir. Ona görə dediyimiz kimi, nəsihət müsəlmanlar arasında sevgini, o qardaşlığı daha da nə edir? Artırır. İkincisi, alimlər deyirlər ki, nəsihəti kimdən gəldi alınmaq olmaz. Bizdə elə düşünürlər ki, kim kimə istəyir nəsihət eləyə bilər. Dünənləri oxumağı bacaran gəlir, alimə nəsihət eləyir. Olmaz. Hər kimdən gəldi və hər kim gəldi nəsihət edə bilməz. Nəsihət etmək üçün onun əhli olmalıdır. Ki, düzgün nəsihət etsin. Allah subhanahu wa ta'ala Quran-ı Kərimdə buyurur ki, bilmirsinizsə, kimdən soruşun? Bilənlərdən. Demək ki, bilməyəndən soruşun. Ona görə nəsihətdə gələk bilən insan gəlsin, nəsihət etsin. Niyə görə? Çünki o nəsihət edəndə bilsin ki, o fayda olacaq ona, xeyri deyəcək. Çünki hər gələn İxlasla gəlir axı, kimsə gəlir ki, onu gözdən salmaq üçün gəlir, ad olur ki, nəsihətdir. Gör nə deyir, subhanallah, sözə baxın. Hər bir kəsdən bir nəsihət almaq olmaz. Və yaxud da sələflər deyərdir ki, hər bir qəlbdən də nəsihət gəlməzdir. Hər bir qəlbdən də nəsihət gəlməz. Ona görə də iblisi yadınıza salın. İblis cənnətdə Adəmlə Həvvanın yanına gəldi, dedi ki, bu ağacdan yiyin. Bu ağacdan yiyin, Allah Taala deyir, sizə uzun ömür verəcək, heç vaxt ölməyəcəksiniz və tükənməz bir mülk verəcək. Və sonra Allah Taala deyir ki, iblisin dilində, iblis deyir ki, mən sizin üçün necə də gözəl nəsihət edənizəm, deyir. Allah Akbar, iblis. Gəlmişdi nə etməyə? Aldatmağa gəlmişdi onlara, nəsihət eləmirdi onlara. Amma deyir ki, mən sizin üçün necə də gözəl nəsihət edirəm. Və sonra burada deyilir ki, həmçin, baxıl insan da heç vaxt nəsihət edən olmaz. Baxıl insan da heç vaxt nəsihət edən olmaz. Yusufun deyil, qardaşlarının yadınıza salın, atalarının yanına gəlirlər, Yaqub Əleyhissalamın yanına. Deyir ki, ey atamız, sən bizə deyil, nə üçün Yusufu deyil, etibar eləmirsən? Axı deyil, biz onun üçün necə də gözəl nəsihət eləyənik. Allah Akbar. Allah Taala xəbər verir ki bizə, yəni inanmı, inanmıya. O paxıldır gəlib, içində o qədər şey fikirləşir, sənəcə əksini fikirləşir. Gəlib nəsihət adına, səni aldatma. Bunu görə deyilir ki, yəni hər kimdən gəldi nəsihət alınmaz. Ancaq deyil, qəlbi iman sevgisi ilə dolu olandan gəlir belə bir şey. O kimsə ki, hansı ki, onun qəlbi qardaşı üçün yanır. Onun düzəlməsi üçün yanır və çalışır ki, o islah olsun, deyir. Ona görə Peyğəmbər sallallahu aleyhi ve sellem buyurur ki, iman etməzsiniz o vaxta qədər ki, özünüzə arzu etdiyinizi qardaşınız üçün istəməyəcək. Ona görə Allah subhanahu wa ta'ala bizim zahirimizə baxmır ki, mən gəlmişəm, göz yaşı dökürəm sənə yanında və sənə düzəltmək istəyirəm. Qardaşım, qardaşım, deyirəm. Amma içində nədir? Başqa şeylər düşünürsən. Amma Allah Taala sənin içinə baxır, qəlbinə baxır, bilir sənin qəlbində nə var. Ona görə də söylədiyimiz kimi nəsihət yalnız və yalnız hər yəni dediyimiz kimi qəlbi sevgi ilə, imanla dolu olan kimsədən gələr. Sonra deyilir ki, üçüncü dəyərli qardaşlarım, nəsihət etmək bu peyğəmbərlərin sifətidir. Peyğəmbərlərin sifətləridir. Və onlar peyğəmbərlər, hansı ki, öz qövmlərini daima nəsihət ediblər. Öz qövmlərini cəhənnəm odundan qorumaq üçün bütün yolları göstəriblər, cəhənnəmə aparan. Və həmçində cənnətə gedəcək bütün qapıları bəyan ediblər. Peyğəmbərlər öz qövmlərini nəsihət edib, onları xeyrə çağırdılar. Ona görə də Allah Rasulü buyurdu ki, din nəsihətdir. Və soruşlar kimə qarşı? Ya Rasulullah dedi ki, Allaha, onun kitabına, Rasuluna, müsəlmanların rəhbərlərinə və bütün müsəlmanlara. Və bütün müsəlmanlara. Və əgər sənə nəsihət verilirsə, elm əhli tərəfindən, o deyil,
nəsihəti götür, deyir. Qəbul et və dəyərləndir, deyir. Kim ki xeyirli nəsihəti qəbul edirsə, o insandır qurtulacaq. Kim ki inkar edəcəksə, mütləqdir, həlak olacaqdır. Yəni, bu arada misallardır çoxdur. Ona görə də elm əhli, o səndən daha çox görür qarşı tərəfi. Və bilir sənin üçün faydalı nədədir. Çünki sənə açılmayan elmlər, Allah subhanahu teala onları açır. Onlar görürlər. Və deyir ki, Quranda buna aid misallar çoxdur. Və Allah subhanahu teala Quranda Musa aleyhissalamı bizi xatırladır ki, Musanın yanına bir nəfər gəlir və deyir ki, ona ki, ey Musa, Firavun səni öldürmək istəyirdir, şəhəri tərk etir və həqiqətən də ona xeyir istəyirdir. Və Musa aleyhissalam şəhəri tərk edir və həmsində cəmatı, Allah subhanahu teala misal çəkir, burada Qaruna, Firavunun xəzinədarı olur. Cəmat ona nəsiyyət edirdi ki, o var dövləti hər bir şey nə etsin? Allah yolunda sərf etsin, Allah yolunda paylasın. Və həmin malı Allah yolunda paylamaq olmadan tövsiyə edirlər. Lakin Qarun o nəsiyyəti qəbul etmir. Qarun o nəsiyyəti qəbul etmir. Və deyir ki, bu mal, dövlət hamısı mənə ata-babamdan qal, nə danışırsın? Və Allah subhanahu teala onu o malı ilə bir yerdə yerin dibinə salır. Və sonra burada dəyərli qardaşlarım, Allah subhanahu teala bu cür misallar çox çəkir Quran-ı Kərimdə. Və həmçində sələflərin həyatına baxdıqda deyilir ki, alimlərdən biri olur, dərslərin birində Peyğəmbər sallallahu aleyhi və sələm haqqında bir şey işlədi, bir söz deyir, lakin Allah Rasulun həyatında elə bir hadisə baş verməmiş, yəni elə bir şey olmamışdır. Və həmin məclisə də, daha doğrusu həmin şəhərə qonaq gələn bir nəfər olur başqa bir şəhərdə. Və məclisdə oturur elm məclisi olduğunu üçün faydalanmaq üçün qulaq asır onun söhbətini, görür ki, burada xətaya yol verir. Çünki hər bir insan xəta edəndir. Məclis qurtarılır, cəmaat dağılışandan sonra həmin alim baxır, ona deyir ki, yəni sənə nəzər saldıqla düşünürəm ki, sən qəribsən, başqa bir şəhərdən gəlmişsən. O deyir ki, bəli, başqa bir şəhərdən gəlmişəm, sadəcə elm məclisi olduğu üçün oturdum faydalanmağa. Və heç kəs dolmur məclisdə. Və ona deyir ki, sən bayaq bir kəlmə işlədin ki, hansısa ki, Peyğəmbər sallallahu əleyhi və səlləm həyatında elə bir şey olmuyor. Və ona nəsihət eləyəndən sonra uzaqlayır onu. Və deyir ki, səhərsi gün onu ilə bərabər gəlir məclisə və deyir ki, ey insanlardır, mən bir dünənləri bir kəlmə işlətmişdim ki, hansı ki, Peyğəmbər sallallahu əleyhi və səlləmin həyatını ilə bağlı və deyir, o Peyğəmbər sallallahu əleyhi və səlləm həyatında belə bir şey olmayıbdır. Və deyir, bu da mənim müəllimimdir, məni bir düzəltdidir. Onun görə də sələflər bir-birlərinin səhvləri olanda, bir-birlərinə xəta olduqda gözəl bir şəkildə nəsihət edirlər, cəmanın içərisində yox. Təhliyə, tək çəkilərdilər və nəsihət edərdilər. Növbəti dördüncü deyir ki, dəyərli qardaşlarım, deyilir ki, nəsihəti kim ki sənə nəsihət edirsə, onun nəsihəti ki var, onun nəsihətini gözəl bir şəkildə qəbul etmək var. Valilər də deyirlər ki, hər insan, o içindəki olan o təkəbbürlüyü sındırıb, o nəsihəti qəbul etmək iqtidarında deyil. Yalnız və yalnız Allah subhanahu teala'nın rəhm etdiyi kimsələrdən başqa. Hər adam bir görsə nəsihəti qəbul edə bilmir. Yəni, bu günləri biz belə şeylərin çahidi çox oluruq. Görürsən ki, nəsihət edirsən, nəsihət etdiyin zaman əksinə sən düşmənə çevrilirsən. Düşmənə çevrilirsən. Və deyirlər ki, sən kimsən ki, sən nəsihət edirsən. Və yaxud da nəsihət edəndə qəzəblənir, xoşu gəlmir. Hər ikisinin də öz sifətləri var, dəyərli qardaşlar. Həm nəsihət edən, həm də nəsihət olunan.
Hər ikisi də necə nəsihət etməlidir və nəsihəti necə qəbul etməlidir? Hər birinin öz sifətləri var. Peyğəmbər sallallahu əleyhi və səlləm həmçinin də hədislər, ayətlər buna dəlalət edir. Və deyilir ki, burada söylədiyimiz kimi insan nəsihət etdiyi zaman Yəni sən düşünməməlisən ki, mən nə var idisə ona demişəm. Deməli, mənim nəsihətimi mütləq qəbul etməlidir. Qəbul etməsə, mən onun üstündən xətt çəkəcəm. Belə deyil. Sən üzərində düşən, sünnəyə uyğun, gözəl bir şəkildə ona nəsihət etməyindir. Gözəl bir şəkildə ona nəsihət etməyindir. Allah Rasulü Muhammed sallallahu əleyhi və səlləm haqqında Allah Teala buyurur ki, əgər sən bir sərt qəlbli olsaydın, onların heç biri sənin yanında dayanmazdı. Ona görə də nəsihətdə alimlər deyirlər ki, ixlasla bərabər mütləq insanda mülayimlik olmalıdır. Ədəb və həmçinin mülayimlik ki, qarşı tərəf sənin nəsihətini qəbul etsindir. Və deyir ki, Harun Əl-Rəşidi eşitmişsiniz. Xəlifə olub, Harun Əl-Rəşidi. Bir günləri Kəbəni tavaf eləyəndə, yəni bunu nəyə misal çəkirəm? Ki, nəsihət edəndə mülayim olmaq lazım. Kəbəni tavaf eləyəndə bir nəfər gəlir, yapışır ondan, görür xəlifədir də. Sözünü deyəcək ona, tutub ona. Deyir ki, mən sənə gəlmişəm, nəsihət eləməyə, amma sənə elə bir acı şəkildə nəsihət eləyəcəm ki, yəni məndən incimə. Və başlayır onu deməyə, döşüyür. Ki, sən beləsən, belə eləyirsən, xalqa belə baxırsan, filandır, filandır, filandır. Və Harun Əl-Rəşid ona baxır, deyir ki, ey insan deyir də, Allah Subhanahu və Teala səndən xeyirli olan, Musa Əleyhisselamı, məndən də zalim olan Firavun yağını göndərəndə, dedi ki, oyna, mülayim danış. Mən Firavundan zalim deyiləm ki, sən gəlmişsən, mənə belə danışırsan və sən də Musadan da artıq deyilsən. Amma halbuki Allah Teala Musanı Firavunun yanına göndərəndə dedi ki, oyna, mülayim danış. Dərdim var, gəl elə dərşəkildə mənə nəsihət elə ki, mən də əməl edim, de ona. Onun görə də nəsihət eləyəndə, dəyərli qardaşlar, mütləq şəkildə mülayim olmalısın. Nə qədər mülayim olacaqsansa, qarşı tərəf sənin nəsihətini qəbul edəcək. Sərtli eləyəcəksənsə, qəbul etməyəcək. Baxın, Peyğəmbər s.ə.v həyatından misal çəkək. Muaviyyə ibn Hələm, Əs-Süləmi, radiyalanı deyir ki, namazların birində idi. Asqırdım. Daha doğrusu biri asqırdı. Mən dedim ona, yarhamuk Allah. Sahabələr başladılar durmağa belə ki, neyinirsən, sakit deyəm, yarhamuk Allah nədir? Və deyir, hiss edirəm ki, namazda hamısı mənə gözlərim, belə mənə əsəmi şəkildədirlər, da hamısı. Və namazın içərisində qayıtdım onlara, dedim ki, nə işiniz var, özüm bilərəm, nə deyirəm. Namaz bitdi, namaz bitəndən sonra hədis müslimdə gəlir. Peyğəmbər sallallahu əleyhi və səlləm namazı qurtarandan sonra ki, çağırdı məni yanına bir. Və deyir ki, sahabə deyir ki, Peyğəmbər sallallahu əleyhi və səlləm namazı qıldıqdan sonra nə öncə, nə də ondan sonra deyir, onun kimi bir gözəl nəsihətçidir, müəllimdir, görmədim mənidir. Mənidir nə danladı, nə təhqir etdi, nə də deyir, sövdüdür. Sadəcə mənə dedi ki, bu namaz elə bir ibadətdir ki, burada insan kəlamından bir şey deyilməzdir. Çünki namaz təkbirdən, təslimdən ibarətdir. Quran oxumaqdan ibarətdir. Və sahabə deyir ki, əgər Peyğəmbər sallallahu əleyhi və səlləm mənə nəsihət etməsəydi, bu onların heç birindən qəbul edəməyəcəkdi. Kimdən qəbul edəməyəcəkdi? Olursa sahabələrdən. İndi sən düşünürsən ki, mən gəlmişəm, qardaşıma nəsihət edirəm, deyirəm ki, nəsihət elədim və salam, onun üzərindən hər bir şey qalxdı. Mən ona nəsihət eləmişəm. Qəbul eləmir də səndən, qardaş. Eləmir də səndən qəbul. Zorla deyil ki, sən ona nəsihəti bir yer etməlisən. Və yaxud da Peyğəmbər s.ə.v-in zamanında o bədəvi hansı ki, gəldi, girdi məcidə, ayaqı yoluna çıxdı, məcidin içərisində. Sahabələr öldürürlər onu. Düşmüşlər üstünə və Peyğəmbər s.ə.v dedi, işiniz yoxdur. İşiniz yoxdur.
Yəni o işini yarımçıq saxlamadı, dedi, qoy işin axıra kimi görsün. İşini qutarandan sonra çağırdı yanına, oturdu, başa saldı, dedi, bu məcciddir, Allahın evidir. Bizim ev, bizdə məcciddə gəlib kimsə eləsə, Allah bilir onun başını oyna çıxdı, naxçalarım qardaşlar. Yəni, Peyğəmbər sallallahu əleyhi və səlləm bu cür gözəl şəkildə onu başa saldı, izah elədi ona, nəsihət etdi ona. Və o da qayıtdı, dua elədi Allah təala, ya Rəbbi, məni və Muhammədi bağışla, bizim ikimizdən başqa heç kəsi bağışla. Ona görə də qardaş, yəni, sən elə düşünmə ki, mən nəsihət eləmişəmsə, deməli, qarşı tərəf mütləq qəbul eləməlidir, o boynundadır. Elə deyil. Ona görə Allah təala buyurur ki, möminlər öyün nəsihət versin. Çünki öyün nəsihət fayda verir onlara. Bizdən deməkdir, sən nəsihət elə gözəl şəkildir. Qəbul edəcək, eləcək, etməyəcək, əlhamdülillah. Sonra, deməli, dəyərli qardaşlarım, burada deyilir ki, nəsihət gizlində olur. Allah Rasulunun sünnəsə nəzər saldığımız zaman alimlər deyirlər ki, nəzihət gizlində olur. Lakin müəyyən vaxtlar, müəyyən zamanlar çərçivəsində elə olur ki, görsən ki, nəsihətin aşkarlı edilməsinə də ehtiyac olur. Bu da ola bilər ki, bidət əhli olsun. Hansı ki, onun bidəti zahirdir və dəvətdədir və ona o cürdən nəsihətin faydası olacaq. Açıq aşkarlı demək. Amma əksər halda alimlər söyləyirlər ki, mütləqdir ki, nəsihətin fayda tapması üçün gizlində olmalıdır. Fudayl ibn İyad rəhməhullah deyir ki, mömindir gizlədə və gizlində də nəsihət edərdir. Facir, günahkar isə təhqir edər və onu yayardır. Həmsə sələflər deyərlər ki, mənim eyblərimi mənə hədiyə edəndəndir, Allah razı olsun. Yəni, mənim eyblərimi gəlib mənə izah edəndən Allah razı olsun. Və deyir ki, başqa bir yerdə deyir ki, İbn Rəcəb rəhməhullah deyir ki, sələflər deyir, belə idilər. Əgər kimsə, kiməsə nəsihət etmək istəsəydilər, gizlində edərdilər. Ona görə də kimsə qardaşına təklifdə nəsihət edirsə, bu nəsihət adlanır. Əgər onu aşkarda edirsə, cəmaat içərisində bu artıq təhqirdir. Yəni, bu nəsihət deyil, təhqir sahiblər alimlər ona. Sonra İbn Həzm rəhməhullah deyir ki, əgər nəsihət edirəmsə, gizlində edirəm. Cəmaat içərisində aşkarda yox. Bu, bilirsiniz, nə ilə əlaqədərdir? Çünki həqiqi nəsihət edənin məqsədi onun qarşısında olan qardaşının səhvlərini yaymaq deyil, onun düzəlməsini, xətadan dönməsi üçün. Onun qədər Abu Dard radiyallahu deyər ki, kim qardaşına gizlində nəsihət edərsə, onu bəzəmişdir. Cəmaat içində nəsihət edən isə onu alçatmışdır. Onu alçatmışdır. Onun qədər nəsihət, dəyərli qardaşlar, gizlində olmalıdır. Hətta əmirlər barəsində gəlib, eşitmişsiniz yəni, deyir ki, əmirindən xoşa gəlməyən bir şey görərsə, onun əlindən tutsun, çəksin hara, təkviyə və nəsihət etsin. Ona görə də sələflər İbn Baz rəhməhullah ilə xüsus deyir ki, minbərlərdən əmirlərin səhvlərini, xətalarını yaymaq, qışqırmaq, cavab çəkmək, bunların heç bir nəsihət deyil. Bunların hamısı nədir? Təhqir etməkdir. Əmri, xəlifəni, başçını alçalmaqdır və bunun da heç bir faydası yoxdur zərərdən başqa. Zərərdən başqa heç bir faydası yoxdur. Ona görə də alimlər ayrıca bölüm açıblar. Əmirlərə nəsihət necə olmalıdır? Gizlində aşkarda kəsdirir, dur qışqır. Elə xavacılar birinci qışqırmaqla başlayır, sonra keçirlər silaha. Ona görə də həmişə nəsihət nədir? Gizlində olmalıdır ki, qarşı tərəfə nə etsin, faydası deyəcək. Bu, dəyərli qardaşların nəsihət barəsində yəni, qısa bir xatırlamaydı. Allah subhanahu wa ta'ala dua edirəm ki, Rəbbimiz bizləri həqiqi nəsihət edənlərdən etsin və həmçinin həqiqi nəsihəti qəbul edən qullarına etsin. Bəyək söylədiyimiz kimi, hər adam nəsihəti qəbul edə bilmir. Görsən, gəlsən nəsihət edirsən, qışqırırsan, qəzəblənir, olursan sən pis. Əksinə, söylədiyimiz kimi, sələflər sevinərdilər kim ki, gəlir onlara səhvlərini, xətalarını deyirdi. Və həmçinə dediyimiz kimi, təhsil şərt deyir ki, mən səhv edeyim, xəta edeyim gəlbindən, mənə nəsihət edəcəm. Bir-birlərinə qardaşlıq, sevgini artırmaq üçün onlar nə edərdi?
nəsihət edər. Allah Subhanahu taala bizi eşidib faydalı bunlardan etsin. Bizi fitnədən məhdindən qorusun və bizləri bu dünyada yalnız müsəlman olduğumuz halda gözləsin. Subhanak Allahumma bihamdik əşhədu an la ilaha illa əntə əstəğfiruka və ətubu ilayk.